İğne iğne, ucuğu düğme, bal ballıca, ballı çeti, şam ağacı, şatır çeti, qoz ağacı, qotur çeti, hoppan, hoppan, yarıl, yırtıl, su iç qurtul. Bunu mənə bağışlayıbdı, Əzdə nənə deyirdik. O da deyir ki, mənə nənəmdən qalıb. Yəqin ki, bu gedir 1700-cü illərə. Sənətindən biz ailəvi olaraq məşğuluq. Həm özüm məşğulam, həm oğlum məşğuldur. Nəvəm də hətta bu işlə müəyyən dərəcədə məşğul olur. Ordubadda ən qədim sortlardan olan ərikdən Abu Talib ərikdir ki, bu hələ 1898-ci ildə dünya üzrə birinci yerə çıxıb qızıl medal alıb. Hamınız ballı ki deyirəm, səhər, axşam, elə vaxtda ürəyim istədikcə, o bal gözəl saxlayır. Uşaqlıqdan üz tutub dilək-dilədiyimiz yerdir bu dağlar. Hə. Əl-ayağımız Qançıroğlu-oğlu Qapıcıq dağına qalxıb Qaranquş yaylağı. Bax, bu gəmi qayadan ulu göylərə o qədər arzularımızı pıçıldamışıq ki. Yadındadır, anam xəstələnib göy baba, kömək elə. Hə. Qonşu Həsənə atası velosiped alıb, toxunmağa da qoymadı. Yadımdadır. Mən də istəyirəm. Hə, çox istəklərimizə çatmışıq. Yuxularımızı çin eləyib bu yerlə göyün qovuşduğu müqəddəs məkan. Belədir. Hündürlük 4000 metr. Zarafat gəlməsin, belə də bitki örtüyü də olmamalıdır o yerin. Amma digər, yazı yaz, qışı qış. Hələ bu güllərin gözəlliyinə, ətrinə fikir ver. Səfər həkim demişkən, min bir dərdin əlacıdır. Bəşər övladı adına ilk bizim əcdadlarımızın ayaq bastığı, iz qoyduğu, əbədiyyətə qovuşduğu dünyanın gəliş-giriş qapısı Qapıcıq dağı. Muzeyə də baş çəkəndən sonra Ordubada inəsək. Elə? Hə. Bizim Ordubadlıların əsl kökünü buralı deyilir. Babalarımızın, babalarının babası, kötücəsi, yeticəsi, ondan yeddi arxa sonrası da burada yatırlar. Cisimləri bu torpaqlarda, ruhları da gəlib gedən nəsillərin qanında, canında. Ordubad açıq səmə altında özü bir muzeydir. Ordubadda tarixi memarlıq abidələr sayına görə, hesabına görə Azərbaycanda 3-cü yer tutur. Birinci əsr Pantaleya abidəsi sayılan gəmi qaya qranit daşları Ordubadın 90 km uzaqlığında Qapıcıqda yerləşir. Nuh Peyğəmbərin adı ilə bağlıdır. Bu günə qədər Ordubad özünün o unikal şəhər quruluşunu qoruyub saxlayan bəlkə də Azərbaycanda yeganə şəhərdir. Məhlələrin quruluşu, məhlələrin əsas küçələrin adları hətta bu şəhərin o qədimliyindən xəbər verir. Və demək olar ki, qədim məhlələrin hamısı gəlib bir meydanda birləşir. Bura əvvəlcədən elə bir ki, aşağı hissə yox idi də. Bura ancaq bu yan tərəflər Ordubadın əvvəli olubdur. Ona görə də bura şəhəri, yəni şəhərin başıdır. Bizim Ordubadda yolun, dalanın, cığırın, lap bir balaca tinin qarşısının kəsildiyi, gedib harasa dirəndiyini görməzsin. Bir-birinə qol-boyun yollar aparıb mənzil başına çatdırarlar şəhəri tanımayanda. Soruşa-soruşa, biri çaya, biri halal süfrəsindən paya qonaq eləyə-eləyə, gedib çıxarsan axtardığın yerə. Hə.
ya da bütün yollarımızın kəsişdiyi Cümə məscidinə. Elədir. Məscidin də qarşısındakı yazını oxuyub, elə ilk gəlişindən, ilk görüşündən biləcəksən ki, kimdir, nəçidir, nə sayaq adamlardır bu ordubadlılar, nə təhər yerdir buralar. Şah Abbas 1607-ci il. Ordubadlılar əməksevər, qoçaq, elm-ürfan sahibi olan insanlardır. Nəsrəddin Tusinin yüksək nəslinin də buralı olduğunu, düzgün əhalisindən xatircəmliklə şəhəri bütünlüklə vergilərdən azad eləyirəm. Nəsrəddin Tusi də dünyanın gedişatını, həm siyasətini, həm firusətini, yerlə göyün vəhdətini 1000 il əvvəl yazan dünyaca məşhur dahimiz. Adi qəbir daşlarının üzərində verilən tərcümələrdən mən gələnləri oxuyuram ki, düz rəhmət olsun o pak insana ki, nakam dünyası dəyişdi, getdi, heç kəs ondan bir pislik görmədi, bir Allah ona düz rəhmətlər olsun. 1240-cı vəzifə maruz qədər. Və indi bu durduğumuz Qeysəriyyə binasının özündə tarix yaşılası müzey yerləri. Qeysəriyyə sözü həm də Zorxana mənasını da bildirirlər. Bu da pəhləvanlar güləkərdir. Ordubad rayonuna məxsus olan Nazlı cüşdü adlanan meyvə var ki, ondan da alana miyampır ancaq həmin cüşdüdən hazırlanır. Birinci növbədə Nazlı cüşdü soyulur, qablara yığılır, günəşin altına qoyulur və quruyur. 3 gündən sonra onun dənəsi çıxarılır, içi doldurulur. İçinə cəviz, çox yerdə qoz da deyirlər ona, cəviz və şəkər tozu yığılır və hazırlanmış məhsul qışda quru meyvə kimi stol üstünə qoyulur. Ordubad bugün tarixi şəhər kimi qorunub saxlanılsa da, yeniliklə qədimliyin bir sintezi bugün yaradılıbdır. Ordubadda 5 muzey bugün fəaliyyət göstərir. Ordubadda ilk dəfə yaratmış Axtər məktəbini Məmməd Tahir Sirki yaratmışdı. Məmməd Tahir Sirki böyük maarifpərvər olmuşdu. Sirkinin yaratdığı Axtər məktəbi ulduz deməkdir. Məşhurlaşandan sonra Naxçıvana onu gəlib dəvət edirlər, Naxçıvan şəhərində tərbiyyət məktəbi açır. Və orada ilk dəfə Qudlar məhəlləsində Məmməd Tahir Sirki 2 sinifli məktəbdə dərs deyir, Naxçıvan cəmaatı yığışıb iyanət toplayırlar və 4 sinifli bir məktəb tikirlər, Sirkini həmin məktəbdə dərs deməyə dəvət edirlər. Sirki ilk dəfə Qızlar Məktəbinin yaradılmasının Naxçıvanda təşəbbüskarı olmuşdur. Sirki ilk dəfə Naxçıvanda teatrın yaradılmasının təşəbbüskarı olmuşdur. Bütün bunları vaxtilə Cəlil Məmməd Quluzadə, Məmməd Tahir Sirkinin vəfatından sonra yazdığı şeirində "Ey müəllimim, rahat yaz, sənsiz həyat heç bir şeymiş, səndən yaradılan məktəblər, səndən yaradılan bu gözəl tədbirlər bizim üçün həmişə əbədi olaraq yadımıza qalacaq." Ordubadda ən qədim sortlardan olan ərikdən Abu Talib ərikdir ki, bu hələ 1898-ci ildə dünya üzrə birinci yerə çıxıb qızıl medal alır. Sonra Ordubadın şəfəyi üzümüdür, yenə o da qızıl medal alır. Bu annəmiz heyvasıdır. Suğraya qoz deyirlər, həmin suğraya qoz da qızıl medal alır. Meyvələri adətən çox vaxt yaş halda satırlar, bəzən isə qurudulmuş da satırlar. Sadın ərikdir, albıxaradır. Qozdan sadəcə sucuq hazırlanır. Onların keyfiyyəti heç bir yerdə yoxdur.
Sən yadına gələr. Ədəbiyyat dərslərimizi bu muzeylərdə keçərdi müəllimlərimiz. Yadımdadır. Yəqin yenə belə dərsləri olur uşaqların. Biz o vaxtlar belə sinifdən kənar dərslərə çox sevinərdik. Yadındadır. Hə. Dörd ciltlik Dumanlı Təbriz roman epopiyası ilə ədəbiyyatımızda bu janrın əsasını qoyub Məmməd Səid Ordubadi. Həm böyük yazıcıydı, həm dramaturq, publisist, tərcüməçi, şair, jurnalist, xülasə, böyük adam olub. Ordubadinin dünyaya göz açdığı, sağlığında necə vardısa eləcə bərpa olunub şəxsi əşyaları ilə qorunan ev muzeyi. Vətən və hürriyyəti ilə poeziyanı yaddaşlarda əbədiləşdirən, qanlı sənələri ilə ermənilərin 1905-1906-cı illərdə təkcə Azərbaycanda deyil, Qafqazda törətdikləri qanlı qırğınları, 245 şahid məktubları, həm də özünün canlı müşahidələri ilə qələmə alıb gələcəyi yaddaş eləyən, həyəcan təbli çalan, marifçi ictimai xadim. Hə, ruhu şad olsun böyük həmyerlimizin. Amin. Bir vaxtlar yaşadığı mənzilin qapıları bugün xalqın üzünə açıq. Gəlib gedəni qonaq qarası ilə Məmməd Səid Ordubadinin ev muzeyi. 800-ə yaxın eksponatla fəaliyyət. Qılınc və qələmi, gizli Bakısı, döyüşən şəhəri dərsliklərdən oxunmaqda. Molla Nəsrəddin, Şərqi Rus, İrşad, Tazə Həyat, Qardaş Köməyi kimi dərgi və qəzetlərdəki yaradıcılığı, felyetonları da elmi işlərə mövzu olmaqda. Hə. Keçən il Dırnıslı Səmədin həyət evində yalan olmasın bir tarix muzeyi eksponatları gördüm. Hələ zarafat elədim ki, daş ütünə gözüm düşüb. Dedi, burdakından baxımlı yerə aparacaqsansa götür. Kömrü yığırdılar içinə, qızdırırdılar, paltarları ütülüyüb, cəmiyyət içinə mədəniyyəti ilə, səliqəsi ilə çıxmaq üçün. Budaq kəndlərində 200 il əvvəl də ütüsüz geyimlə bayır bacağa, xeyirşərə çıxan olmayıb. Yoxsa deyirlər kənddə də... Gələcək nəsildə görsün ki, bunlardan istifadə olunub keçmişdə. İndi hər şey servizi ilə, dəst komplektlərlə ölçülür. Ancaq keçmişdə bu qablar ilə, belə qablarından ailələr yaşayıb, yeməklər hazırlanıb. İndi biz də çalışırıq ki, onları yaşadıq, o tarixi yaşadıq. Qazandərənin daş ovuzu, gilaslı körpüsü, mərzənin köçəri qəbristanlığı, qara yoxşu, alçalı dərəsi ilə. İnan hərəsinin öz hekayəsi var, yazıb toplayan olsa. Bir də qardaş, bizim dağların güney tərəfinə düşən kəndlərin tikilişi, bağ-bostanı, quzey yamazda yerləşən yurdlardan fərqlənir. Hə. Tikilləri də eləcə. Güney tərəfin öyləri farah tikilər, aynabəndləri bol olar. Quzey kəndlərin hündürlüyə çıxdıqca öylərinin dərdivarı, gəci qalın çəkilər. Şüşəbəndləri də sıxarlar ki, qışın soyuğu küləyi evləri üşütməsin. Hə. İstisevən ağaclar, meyvələr dağətəyi yerlərdə. Sərt iqlimə dözümlülər, gec yetişənlər də quzey yalyamacda qərarlaşar. Bir olmuş İsa dədə də arı pətəklərini dağ yuxarı, dağ aşağı dolaşdırıb çəmən çiçəyin qaymağını daddırar arılarına. Hə? 60 ildir belə arıya baxıram, arı ilə maşğulam. Hə, özümün də 86 yaşım var. Buranın təbiəti gözəl, çox gözəl. Ha, bura mənzərəsi, təbiəti. Burada elə olur ki, arının hər bir yaşıyından 20 kilo, 15 kilo bal götürür. Məni taxlayan baldır. Təmiz balı ki deyirəm, səhər, axşam, elə vaxtda ürəyim istədikcən. O bal gözəl saxlayır. Gözün ola xama, xama deyən qaymaq. İnək kərəsi, qoyun yağı, qoyun qatığı yeyəsən, hə, yaşayasın. Şıxı yurdu, əcnövür. Bəlkə, soyuqda, qurban yurdu, zəvvar arxı. Bilsəz bu adları niyə belə sevə-sevə deyirəm? Dumduru kəhrizlərimizi görürsən hər məhlədə, həyətdə. O dağlardan, daşlardan süzülən sulardır. Cana məlhəm çeşmələrimiz.
Hər məscidin qarşısında bir kəhriz, baş üstə xan çınarımız. Həmişə belə görmüşük, şükürlər yenə belədir. Demək olar ki, əvvəldən də bizə dədə-babadan limon içkisi becərilib. Ordubad limonunun özünə məxsus xüsusiyyətləri var. Xüsusilə bunda olan efir maddələri həddindən artıq çoxdur. Ordubad rayonunda iki növ limon bitkisi var, iki çoxdur. Biri nazik qapılıq deyirlər, yumru təhrirlər. İkincisi isə biraz uzun çoxlar qalın qabıqlıdır. Bu qalın qabıqlı bizim ata-baba çoxlarımızdır. Həm istəyir ki, misalçın, öz evində bir limon olsun. Hətta qızlar gəlin köçəndə cihaz kimi limon ağacı verirlər. Mənim şəxsən özüm qızımı köçürmüşəm, ona limon ağacı vermişəm. Dünyada birinci olan Ordubad meyvəçiliyi kimi, sənətkarlıqda da qızıl əl sahibidir bizim adamlar. Elədir. Tarixən Ordubad ipəyinin şöhrəti Çin-i Makini kölgədə qoyub. Adına mükafatlar kəstirib. Yerli yundan xalça palaz, məşrəf, xurcun toxunub evlərdə. Bəli. Daş oymaçılığı, şəbəkə, xatəmkarlıq işləri bəzəyi olub şəhərin. Hə. Xüsusilə Ordubadda düzəldilmiş və təbii yolla rənglənmiş ağac qablar. Şəbəkə nümunələri xarici bazarlarda ən yaxşı mallar hesab olunub zaman-zaman. Bu gün də bu sənət sahələrini yaşadanlara rast gəlmək olur. Tətbiqi sənətin bir çox növləri ilə əvvəllər məşğul olmuşuq. Deyək ki, metal üzərində oyma işi ilə, metal üzərində qiqanka deyilən, amma ən nəhayəti ağac üzərində oyma sənətindən durmuşuq. Ağac oyma sənətinin bir çox növləri vardır. Yəni, məsəl üçün, deyək, müstəvi üzərində oyma işləri vardır. Həndəsi ornamentlərlə işləmə növləri vardır. Yəni, bizim gördüyümüz iş bir neçə üslubun bir yerdə. Biz deyək, həm müstəvi üzərində işləyirik, həm üç ölçülü boyutlarda işləyirik, həm paralel edirik, həm həcətalaşlıq edə bilirik bu işlərdə. Əfsanəvi bir həmyerlimizin nəfəs alıb havasını udduğu yerdir buralar. Azərbaycanda neft kimyasının əsasını qoyan, dünya kimya elminə yeniliklər gətirən akademik Yusif Məmmədəliyevin ev muzeyi. Muzey 1975-ci ildən 1800-dən artıq eksponatla böyük alimin şəxsi əşyaları, ailə şəkilləri, kitabları, geyimləri ilə ziyarətçilərinin ixtiyarındadır. Deyim ki, bizi ondan elə bir vaxt dayırmır, ha? Hə? 1905-də dünyaya gəlib, 61-də haqqa qovuşub rəhmətlik. Cəmi 56 il yaşayıb. Digər, tək bizim üçün deyil, elə dünya üçün də əfsanəyə dönən insan olub. Elədir. Yusif Məmmədəliyev haqqında, o dünya müharibəsini Bakı nefti ilə uddu, deyimi gəzib. O vaxtlar savaş içində olan ölkələrin baş bilənləri dövlət adamları arasında. Hə? Qırıcı təyyarələrə yüksək oktanlı yanacağı, molotov kokteyli dedikləri tank əleyhinə qarışığı kəşf etməklə müharibənin taleyini sovetlərin xeyrinə həll eləmiş oldu. Düzdür. Yusif Məmmədəliyev 1950-ci ildə dünya elmində daha böyük bir kəşf elədi. Strateji raketlər üçün duru yanacaq onun icadıdır. Hə. Yerin ilk elçisi Qagarinin kosmosa uçuşu məhz həmin Bakı nefti ilə baş tutub. Azərbaycan Elmlər Akademiyasının təsisçilərindən, həm də ilk akademiklərdən olub Yusif Məmmədəliyev. Bəli. Dünyanın ən məşhur elm mərkəzlərində çıxışları, qurultaylarda, konfranslarda fəxri qonaq kürsüləri. Bütün bunların qarşılığında o vaxtki hökumət başda Nikita Xruşov olmaqla
yekdilli ilə həmyerlimizi Nobel mükafatına təqdim eləməyə qərar alır. Dahi həmyerlimizə maniyə yenə bədxalq qonşulardan gəlir. Elədir. Sovet dövlətinin yanacaq sirrlərinin üzə çıxacağı iftirası ilə Anastas Mikoyan və onun əlaltıları dünyanın böyük elm adamı Azərbaycanlı alimə haqqı olduğu mükafatını almaqda hər vasitə ilə mani oldular. Nə Bakımız qəhrəman şəhər adını ala bilir, nə də Yusif Məmmədəliyev kimi dünya şöhrətli alim layiq olduğu Nobel mükafatına. Elədir. Dünənlə qayğı, bugünlə sayğı ilə hər il Ordubadda 43 kəndi, 3 qəsəbəsi daxil xalq yaradıcılığı günü keçirilir. Hərə bildiyindən, bacardığından Ordubada məxsus el sənəti, diş düşü, kilim arası, qurşaq tutdusu, gülüməkləri, sınamalarından düzəkliyə qədər. Əriştəsi bir iştəsi ilə meydana üz tutar. Ordubadda bayramların xası Novruz sayılır. Bəli. Onun da baş qəhrəmanı üç günlük bu kürsüyə namizəd seçilən xan olur. Bizdə buna xan bəzəmə deyərlər. Novruz mərasimlərində el-obadan qıraqda kim varsa hamı tökülüb gələr dədə-baba yurduna bayramlaşmağa. Taxta çıxan xandan nə qədər ciddilik tələb olunursa, bayram qabağı axır çərşənbənin 7 ləvin mərasiminə açılan süfrədən, ev sahibindən üzə gülərlik istənilir. Yəni ki, süfrə üstünə gəlib çıxan qonaq kim olur olsun, xoş gələr, səfa gətirər. Bir gün mənim kimi bir qoç olur mənim balı. Gedir həkimə. Elə bu nə deyir, haram ağrıyır, nə inir, həkim deyir, xala həştaddandır. Bir dəfə həştaddan, iki dəfə həştaddan, üçüncü dəfə qoca hirslənir, deyirsən həkim, heç zəd bilmədim. Elə nə dedim, dedin həştaddandır. Əsəbləşir, həkimə nəsə söz deyir, həkim deyir, xala qurban alın, valla elə o da həştaddandır. Məni də qonaq bildi Şərqiyə bibi. Qardaşı oğlu ilə bir sinif toxumuşam. Neçə kərə bu evə gəlmişik. Tanımadı. Günah mənlikdir. Elobaya tez-tez baş çəkmək lazımdır. Dədə-babamızdan eşitmişik ki, qonağın hər addımında bir ruzu var. Qonağı, əgər neçə addım çaparıb qapıya qədər yola salırsan, sənin hər bir qədəma 7 savab yazılır Allah Teala tərəflər. O 7 savabın biri çatır qonağı, 6 çatır sənə. Ona görə qonağı qapıdan qarşılamalıyıq, qapıya qədər də yola salmalıyıq. Bu iki günə bütün yorğunluğum, nigaranlığım getdi. Oxay, elə bil dünya üzümə güldü. Suyundan, havasından daddım yurdumun. Dağına, daşına toxundu əllərim. Mən də bu eldən çıxan birisiyəm. Xalxın məsləhət məşvərətində oldum. İməclikdə Leyla xalanın nəvələrinə ev tikintisinə gələcəyimə də söz verdim. İnşallah iş başlayan kimi xəbər verəcəklər. Kürdətaldan baş vurub sər şəhəri dolaşdım. Ambaras, Üçdürləngə, Mingis məhləsi. Bura məktəbə getmişəm. Saydıqlarım şəhərin baş məhəllələridir. Qaraçanaq, Əngəç, Əskərxan, Musa Təngi biraz şəhərin qırağıdır. Bax, bu hamamdan yuxarı idi evimiz. Hə? O vaxtlar içində gizlənpaç oynayırdıq. Elədir. İndi baxdıqca ləzzət alırsan. Hə. Necə zövqlə bərpa olunub. Elə bil cana gəlib.
Təzələnən, gözəlləşən şəhərimi gördükcə, elə bilirəm dünya mənimdir. Yox, tay özümə söz verirəm. Hə? Heç könlümü, ruhumu darıxmağa qoymayacam. Havası gəldi mi, hə? Haydın, Naxçıvan təyyarəsinə biletimi alıb, oradan da düz Ordubada. Hə, ürəyindən keçən varsa, qoşulsun bizə. Yol yoldaş olarıq. Əzizim Ordubada, yol gedir Ordubada. Tarix görmək istəyən, verməsin vaxtı bana. Geçirəm torpağına, bu torpağın bir daşını vermərəm vətənə. And içirəm çörəyinə, and içirəm torpağına, bu torpağın bir daşını vermərəm vətən. And içirəm çörəyinə, and içirəm torpağına, bu torpağın bir daşını vermərəm.